Bu quş əlbəttə uça bilməz, lakin qaçıqda tayı bərabər olmayan gələn quşu maşınla da gəlsə bilər. Avazlara, meşələrdə sesli, taşıldı səsi eşitmək olar. Bu avazlarının səsidir. O caynaqları ilə avazdan bək-bək gəlsə. Sonra möhkəm dəndiyi ilə ağacın qabığını dəlir. Uzun yapışqan dili ilə həşəratları oyuqdan çıxarıb yeyir. Ağacdələn ziyancar həşəratları məhv etməklə ağacları xəstəlikdən qoruyur.